Carl Rogers, Allport, Maslow'un adı ilə bağlıdır. Behaviorizm və Freudizmdən fərqli olaraq psixologiyada üçüncü yol adlanır. Çünki insana ictimai varlıq olaraq baxır. İnsan terapevtə, yəni psixoterapevtə xəstə kimi deyil, müştəri kimi, klient kimi müraciət edir. Həyatın mənasını başa düşməsi vacibdir. Terapevt yalnız burada məsləhətçi funksiyasını yerinə yetirir. Daha çox psixoterapiyada yayılmışdı hazırki dövrdə. Burada da bizim nəzəriyyələrimizin müqayisəli təhlili verilmişdi ki, nə üçün, nə formada inkişaf etmişdi. Sonra gəlin testlərimizə baxaq. Freudizmin banisi kimdir? Freudizmin banisi Sigmund Freuddir. Sigmund Freud özü psixoanaliz adlandırmışdı, amma sonrakı dövrlərdə o Freudizm adı ilə da məşhur olmuşdu. Carl Gustav Jung aid deyil. Abraham Maslow humanist psixologiyadır. Sonra burada kim var? John Watts, sonda behaviorist nəzəriyyənin nəzəri yaradıcısıdır. İkinci test. Freud öz cərəyanını özü necə adlandırırdı? Özü psixoanaliz adlandırırdı. Çünki insan psixikasını artıq orada analiz edir. Üçüncü, Freydə görə insan davranışlarının hərəkət verici qüvvəsi nədir? İnsan davranışlarının hərəkət verici qüvvəsi libidodur. Yəni, baş verən bütün proseslərin əsasında libidonun dayandığını göstərir. Dördüncü, A bəndi səhvdir, ağıl və məntiq deyil, irrasional idarə oluna bilən olsaydı bəlkə də uyğun olardı. İctimai qanun uyğunluqlar. Dedik ki, Freud ictimai qanun uyğunluqları ümumiyyətcə toxunmur, heyvani instinktlərdən ayırmır insanı, şuurlu psixi güclər xeyr, şuursuzluqla daha çox məşğul olmuşdu Freud. Dördüncü test. Freudizm baxımından insan davranışına hansı iki tipə tabidir? Dedik, zövq prinsipidir, burada cinsi həvəsdir, digər isə reallıq prinsipi, yəni cəmiyyət məndən nə tələb edir prinsipidir. Bu prinsipin çatışması nəticəsində də problemlər yaranır. Freudizmdə libido nədir? Freudizmdə libido cinsi başlanğıcdır, əsas motivasiya qüvvəsidir. Yaddaş, qavraş, diqqət bunlar xeyr, yəni libidonun əsasında dayanmır. Sonra katarsis anlayışı Freuddə nəyi ifadə edir? Əzablı hisslərdən xilas olma. Nəyə görə? Şəxs bu zaman azad assosiasiyalar texnikasından istifadə edir, başlayır danışmağa. Heç kimə demədiyi, hətta özündən belə gizli saxladığı prosesləri belə danışmağa başlayır və katarsis, boşalma baş verir. Sanki danışır və rahatlaşır. Hipnoz vəziyyətində xəstənin ürəyi, yəni xəstə ürəyini istədiyi kimi boşalda bilmir. Çünki hipnoz vəziyyətində şəxs digər şəxsin tabeliyindədir, belə deyim, iradəsi orada zəifdir. Amma katarsisdə iradə də, idarə etmə də şəxsin özündədir. Yəni istəyərək baş verir bu proses. 7-ci test. Behaviorizm cərəyanının nəzəri lideri dedik John Watson hesab olunur 1913-cü ildə. Praktik başlanğıcda Edward Thorndike'dır. Sigmund Freud dedik psixoanalizdir. Carl Gustav Jung daha sonra Freud'i inkar edən şəxslərdəndir. Abraham Maslow da humanist psixologiyadır. Behaviorizmin əsas davranışı, əsas devizi üzr istəyirəm hansıdır? Əsas devizi stimul reaksiyadır, SR-dir. Belə deyim, nəzəri məqalədə, sonra da praktikada özünü göstərmişdi. Şuursuzluq Freydə aiddir. Behaviorizmdə şuursuzluq anlayışı yoxdur. Stimul reaksiya behaviorizmə aiddir. İnsan azad seçim edir. İnsan azad seçim edir. Bu humanist nəzəriyyəyə aiddir. Libido hər şeyin mənbəyidir. Bu da psixoanalizə aiddir. Behaviorizmi psixikasız psixologiya adlandırırdı. Bu da bizim belə deyim, behaviorizmə aiddir. Burada bu ifadə nə deməkdir? Onu soruşur. Behavioristlər psixika və şuuru psixologiya elminin predmenti olaraq inkar edirdi. Yəni psixika və şuur psixologiyanın predmentindən çıxarılmışdı. O ancaq hərəkəti analiz edirdi. Hərəkəti analiz etdiyinə görə də psixikasız psixologiya adlanır. Yəni hərəkətin əsasında duran psixi prosesləri araşdırmır. Sadəcə olaraq davranışı nə edə bilərik möhkəmlənsin, nə edə bilərik etməsin bir də bunu. Onu araşdırır. Behaviorizmin əsas nöqsanı nədir? Dedik ki, insanın daxili psixikasını, şuurunu araşdırmır. O yalnız davranışı araşdırır. A bəndə çox az sayda nəşr edilməsi xeyr, C bəndə yalnız uşaqları öyrənməsi xeyr. Yəni behaviorizm insanın bütün həyatını, yəni bütün həyatı dövrlərini əhatə edir. Heyvanlar üzərində təcrübəsini inkar etməsi xeyr, yəni o inkar etmir. Sadəcə Pavlov apardığı tədqiqatlardan onlara bir cavab verir ki, yəni ancaq biz davranış deyə bilmərik. Yəni davranışın əsas mənbəyini də analiz etməyi bilməliyik. Sonra gəlir 11-ci test. Kognitiv psixologiya nə zaman yaranmışdı? Dedik 50-ci illərin sonu, 60-cı illərin əvvəllərində. 12-ci sual. Kognitiv psixologiyanın əsas müddəası nədir? Əsas müddəası
Psixoloji proseslərdə bilik və koqnitiv strukturlar həlledici rol oynayır. Çünki burada koqnitiv strukturlar bizim düşüncəmizdə qəlibləşmiş fikirlər olur ki, onlar əsasdır. Davranışı müşahidə etmək kifayətdir. Bu Banduraya daha çox yaxındır. İnsan şuursuz qüvvələr tərəfindən idarə olunur. Bu psixoanalizə aiddir. İnsan yalnız sosial mühitin məhsuludur. Bu da müəyyən qədər humanist psixologiyaya aiddir. Koqnitiv sözünün mənası dedik ki, bilik idrak deməkdir. Latıncada bilik idrak deməkdir. Humanist psixologiya hansı cərəyanlara reaksiya kimi yaranmışdı? Behaviorist və freydizmə. Çünki onlar insanın ictimai varlıq tərəfini araşdırmırdı. Humanist psixologiya amma ictimai varlıq və insanın öz seçimlərindən ibarət olan bir canlılığını araşdırırdı. Ona görə beybəndi behaviorizm və freydizmə əks olaraq yaranmışdı. Humanist psixologiyanın baniləri sayılır Robert Allport və Rogers, Allport və Maslow. Humanist psixologiyanın baniləri və yaxud da ki, inkişafında mühüm rol oynayan şəxslərdir. Humanist psixologiya insana necə baxır? İnsana hisslərlə yaşayan, öz imkanlarını həyata keçirməyə çalışan ictimai bir varlıq kimi yanaşır. Yalnız bioloji varlıq kimi yanaşır? Xeyr, o daha çox Freyddə özünü göstərir. Şuursuz instinktlər toplusudur, bu da Freyddə özünü göstərir. Yalnız stimul reaksiya, bu da behaviorizmdə özünü göstərir. 17-ci test. Humanist psixologiyanın əsas nöqsanı nədir? Əsas nöqsanı deməyək belə, müəyyən qədər, yəni mənfi tərəfi şəxsiyyətin ictimai tarixi amillərlə şərtlənməsini qəbul etməməsidir. Yəni ictimai tarixi amilləri bir qədər inkar etmirdi, sadəcə çox da qəbul etmirdi. Daha çox indiki vəziyyəti, şəxsin potensialını, ictimai varlıq olmasını, amma tarixi amilləri araşdırmırdı. Çox mürəkkəb texnologiyadan istifadə etməsi xeyriyyət deyil. Heyvanlar üzərində tədqiqatlara əsaslanması xeyr. Dedik bu behaviorizmdə eksperimental metodu tamamilə inkar etməsi xeyr. Humanist psixologiya hər hansısa bir metodu inkar etmir tamamilə. 18-ci hələki sonuncu sualımız 60-cı illərdən başlayaraq Amerikada behaviorizmi əvəz edən əsas istiqamət hansı idi? Behaviorizmdən sonra koqnitiv psixologiya gəlir. Kitabınızda da Səm Əkbər Bayramovdadır. Ardıcıllıq bu formadadır. Freydizm, behaviorizm, koqnitiv, daha sonra gəlir humanist. Yoldaşlar, indi keçək sizin suallarınız olan testə zəhmət olmasa. Ona görə yazını dayandıraram.